Hər çağınız uğurlu olsun. Qonaq otaq verilişini izləyirsiniz. Verilişimizin bugünkü qonağı Şimal bölgəsinin tanınan ziyalılarından olan pedaqoq Bəxtiyar Kərimovdur. Xoş gəlmisiniz Bəxtiyar müəllim. Dəvətimizi qəbul elədiyinizə görə, buna görə ayrıca sizə təşəkkür edirik. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm ki, mənə dəvət eləmisiniz. Uzun illər ömrünüzü pedaqogika sahəsinə həsr eləmisiniz. Bir müəllim kimi həqiqətən bölgədə, özəlliklə Qubada çox sevilirsiniz. Başlayaq sizin ömür yolunuzdan. Bəxtiyar Kərimov kimdir? Ömür yolu necə başlayır, hardan başlayır? Necə bir ocaqda dünyaya göz açıb? Mən Kərimov Bəxtiyar Ağa Kərimoğlu 1956-cı ildə Quba rayonunun İspi kəndindən anadan olmuşam. Mən fəhlə ailəsindən anadan olmuşam. 1963-cü ildə İspi o vaxtı 8 illik məktəbinin 1-ci sinifə daxil olmuşam. 8-ci sinifi bitirdikdən sonra Bakı şəhər 1 nömrəli fizika riyaziyyat təmayüllü Respublika internat məktəbində oxumuşam. Məktəbi qurtardığım ili Bakı Dövlət Universitetinin Tətbiqi Riyaziyyat Fakültəsinə sənədlərimi vermişəm. Orada konkursa düşdüyüm üçün bizi bir qrup Gəncə Dövlət Pedaqoji İnstitutuna göndərdilər. Mən Gəncə Dövlət Pedaqoji İnstitutuna bitirdikdən sonra birbaşa təyinatla öz kəndimizə gəldim. Təyinatla öz kəndimizə riyaziyyat müəllimi kimi gəlmişəm. Və həmin ildən əmək fəaliyyətinə 1978-ci ildə əmək fəaliyyətinə başlamışam. Bir az müddətə təlim-tərbiyə işləri üzrə direktor müavini olmuşam. Sonra o vaxtı kənd sovetidir. Orada seçkili bir vəzifə var. Seçkili kənd sovetinin katibi, zaksı müdürü, nə bilim, buxalter və s. 4 belə deyək, peşə üzrə seçkili vəzifənə məni indiki icra nümayəndəliyinə, o vaxtı kənd sovetinə deməli, katib kimi seçildim. Özümlü həddindən artıq təhsilə, məktəbə həvəsim olub. Hələ o vaxtlarda da digər ali məktəblərə girməyimi istəyirdilər, amma mən müəllimliyi seçdim. Və o bir müddət orada işləyəndən sonra kənd sovetliyində açığı mənə xoş gəlmədi. Məktəb çəkdi özünə. Yenidən öz ərizəmlə yazıb, qayıtdım məktəbə. 2003-cü ildə məktəb direktoru təyin olundum. Və 2021-ci il aprel ayının 21-i anadan olduğum gün 65 yaşım tamam oldu. Həmin gündə əmək müqabilimə xitam verildi və gənc, elə öz kəndimizdən olan məktəbin müəllimini əlini sıxdım, üzündən öpdüm, təbrik elədim və bu təhsili inkişaf etdirməsini ondan xahiş elədim və bir neçə tövsiyələrimi də verdim. Onunla da məktəbdən ayrıldım. Baxın, dediniz, tətbiqi riyaziyyat üzrə təhsil almışsınız, ali təhsili bu istiqamətdə almışsınız. Kifayət qədər də bu yetərincə çox ciddi bir ixtisasdır, ixtisasa yönəlmişsiniz. Niyə riyaziyyat? Niyə riyaziyyatı seçdiniz? Yəni, elmin müxtəlif sahələrində seçə bilərdiniz. Mən deyim ki, hələ 8-ci məni müəllimlər o istedadıma görə fərqləndirdilər və mənə riyaziyyat müəllimim Şıxvərdi Allah yəni rəhmət eləsin. O Şıxvərdi müəllim məni o istiqamətə yönəltdi ki, səndən yaxşı riyaziyyatçı olar. Həqiqətən də biraz ondan sonra 6-7-ci siniflərdə oxuduğum vaxtlarda və o sahəyə getdim. Məktəbə qayıtandan sonra bir müddət belə deyək ki, aspiranturaya daxil oldum, getdim. İkinci kursuna keçdim, ancaq metodikadan mövzu götürmüşdüm. Yenə də metodikadan deyər, riyaziyyat əsasını təşkil eləmir deyənlər, riyaziyyat əsasını təşkil eləmir deyən, oranı da bıraxdım. Sonra hələ öz işimi davam etdirdim. İşlədiyim 20 ilə yaxın məktəb direktoru və 43 il pedaqoji stajına pensiya təqaüdə çıxdım. Səmərəli fəaliyyətimə görə belə deyək ki, fəxri fərmanla təltif olundum və
məktəbdən bayaq dediyim kimi ayrıldım. Bu müəllimlik işini, pedaqogika sahəsini sevdirən sizə nə olub? Niyə sevmirsiniz müəllimlik sənətini? Müəllimlik sənəti çox həddindən artıq necə deyim, bir sevimli peşədir. Həm də ki, məsuliyyətli bir peşədir. Uşaqla oynayırsan. İnanın, o qədər mən gərginliklər keçirmişəm. Bəlkə 20 ilə yaxın məktəb direktoru işlədiyim müddətin çox hissəsini mən gecələr səhərə kimi yata bilməmişəm ki, çünki bu böyük bir kollektivdir. Tam orta məktəbdir. Burada müəllim, şagird, özdəki o məktəbə hər ailədən bir tərbiyə gəlir. Onu vahid tərbiyəyə çevirmək lazımdır. Hər valideynin özü istəyi var. Hər valideyn özü necə deyim, istədiyi kimi eləyir. Hər valideyn necə deyim, bəzən belə deyim, həyatda ona hansısa bir acığı, intriqası varsa o gətirib məktəbə də tətbiq eləmək istəyir. İndi bunların öhdəsindən çıxmaq hər bir müəllim, hər bir şagird, hər bir valideyn və texniki işçilər də onlarla işləmək üçün gərək hamının dilini biləsən. Mən bir şey demək istəyirəm. 1999-cu ildə bizi məktəb direktoru dünyasını dəyişdi. O 2003-cü ilə qədər 5 məktəb direktoru dəyişdi. Çünki səriştəsizlikdənmi, dil tapa bilməmədiyindənmi, mən işlədiyim bu 20 ilə yaxın müddətdə heç bir qeyri-adi hadisə baş vermədi. Hər bir müəllim dilini tapa bildim. İnanın ki, bu dəqiqə müəllimlər öz belə mənəvi valideyni kimi, bir qardaşları kimi o qədər məni hörmətimi saxlayırlar və mən özüm xəcalət çəkirəm. Məktəb üçün darıxıram. Ağrım partlayır, inanın ki, məktəbə getmək üçün. Amma o müəllimlərin, o şagirdlərin mənə qarşı olan o təvəzzükarlığımı deyə, mənə qarşı olan o hörmətlərinə görə xəcalət çəkirəm, gedə bilmirəm. Elə bir şey var. Biraz özümü təriflədim də, özürlü sən. Gərəklidir. Yox, mən verilişimizin əvvəlində qeyd elədim ki, həqiqətən bölgənin özəlliyi ilə də Quba rayonunda tanınan ziyalılardansınız. Azərbaycanda ümumiyyətlə ağsaqqal sözü həmişə dinlənilib, önəmli olub. Bir ağsaqqal kimi həmişə dəyərli olmusunuz. Bəxtiyar müəllim, ilk dəfə sinifə girdiyiniz müəllim kimi girdiyiniz günü necə xatırlayırsınız? Mən həqiqətən belə deyək ki, o keçmiş məktəb direktorumuz çox tələbkar məktəb direktoru idi. Amma o birinci dəfə məni birbaşa 10-cu sinif apardı. Hansı ki 10-cu sinif şagirdləri hamısı demək olar ki, məndən böyük idilər. Mən açığı belə özümü belə çox narahat hiss elədim. Məktəb direktoru mənə təqdim elədi ki, dedik, orta məktəbin orta sütunudur bu. Məni belə təqdim elədi, orta məktəbin orta sütunu kimi. O çox həmişə deyirdi. Bütün toplantılarda, görüşlərdə həmişə deyirdi ki, bu məktəb Bəxtiyar müəllimi çiynindədir. Orta məktəbin orta sütunu deyirdi. Və onunla da o məsuliyyəti qoydu, bir növ sizin çiyinlərinizə qoymuş oldu. Həm o məsuliyyəti qoydu, bəli. Özü də belə deyək ki, indi uşaqlar xətərlədik, məsələn, indi hamısı babadır, hamısı atadır, valideyn də zəif oxuyan sinif idi. Birinci gündən də, ilk gündən də proqram üzrə ilk dərsi izah elədim. Qarşılıqlı şəkildə gördüm ki, nəsə uşaqlardan çıxarmaq olar, lazımdır işləmək bunlar. Yaxşı da nəticə aldı. Öz orta məktəb müəllimlərinizdən hansı metodikanı, üsulları xatırlayırdınız və öyrənmişdiniz o üsulu və müəllim kimi təyin olunanda, birinci müəllim olanda hansı metodikanı siz də tətbiq elədiniz ki, mənim müəllim bu üsullardan istifadə eləyirdi və işləy bir üsul idi, mən də ondan istifadə edirdim. Politexnik İnstitutunda laborantlı fizika müəllimi, söhbət müəllimi vardı. Bilirsiniz, ümumiyyətlə 3 üzərində işləyən qədər bir də görsənsə hansısa bir müəllimin metodikasını gəlib hücumdan asılı olunmayaraq onu tətbiq eləyirsən. Əsas məsələ mənim o müəllimim fərdi yanaşma üsulundan daha çox istifadə eləyirdi. Mən də bütün dövrlərdə üzr istəyirəm, oğlum da peşəmə davam elətdirir, ali təhsilli sinif müəllimidir.
O da fərdi yanaşmadan, mən elə ona da ötürmüşəm. Ən çox o mən fərdi yanaşma üsulundan istifadə edən müəllimlərin metodikasından istifadə eləyirdim, eləmişəm işlədiyim müddətdə. Öz valideynlərinizin hansı öyüdləri daim qulağınızda olub? Onu siz ötürmüsünüz özünüzdən sonraki nəsillərinizə? Həm atam, həm də anam. Hər ikisi dünyasını dəyişirlər. Hər ikisi maarifpərvər adam olublar. Elə mən yadıma gəlir ki, mən anadan olandan sonra deməli özü də oxumaq üçün sənədlərini tapa bilmədi. Özü də oxumaq istəyirdi atam. Və biz 3 bacı, 3 qardaş olmuşuq. Qızları oxutmayıb açığı. Mənə də keçib. Mən də 3 oğlandı, bir qızdı. Oğlanları oxutmuşam. İkisi ali təhsillidir. Biri oxumadı. Qızım da oxutmamışam. Ailə qurub eləyib. Ona görə də həmişə hər ikisi fiziki iş nə deyirdi? Zehni iş paralel inkişaf eləməlidir. Ona görə düzdür, bizi pedagogikada belə bir şagird deməyindən istifadə eləmək olmaz, eləməz. Amma kənd həyatında həm işlədirdi, yorulurdum. Səhər tezdən də gəlib otururdum, mən dərsimdə görə mən dərsə necə hazırlaşmışam. Dərs günorta növbəsi. Həmişə onların bir şeyi olub ki, heç kimə pislik eləmə. Anam biraz indi Zeynə danışırdı, deyirdi, çalış, yaxşılıq elə. At dəryaya deyirdi, balıq bilməsə xalıq bilər deyirdi. Onu o misal şeydi. Atam da çox zəhmətkeş kişi olub. 3 uşaq qardaşımı üçümüzə ali təhsil verdilər. Heç başqa şey üçün yox, kitab üçün, dəftər üçün, nə bilim, paltara da bir o qədər fikir verməzdilər. Bizi o hələ şeylərdən necə deyim, şey qoymayıblar da. Onlar həmişə onları, əgər desə 100 manatda kitab lazımdır, onu hardan oldu, axtarırdı, tapırdı. Atam, anam kartofuzat satırdılar, mən açığı deyim, şey eləyirdilər, meyvədən zaten. Axır o pul düzəltib verirdilər ki, gedin kitabı alın, dəftər alın, dərslik alın. Mən üçün bilirsiniz, əsas təhsil öyrənmək, oxumaq önəmlidir. Hər yerdə diplomu önə çəkir o, amma düzgün deyil. Hər bir şagirdin, belə bir pedagogikada var ki, hər bir şagirdin bir sahədə istedadı var. Amma səriştəsiz müəllim, səriştəsiz valideyn var. Gecə gündür uşaq başını döyüyor, oxu, minüsdə gir, ali təhsil al. Uşaq qəşəng idmançıdır. Deyir ki, uşağı deyir, müəllim, divarlardan düşürə bilmirəm. Deyirəm, bax, görürsən necə istedadlı uşaqdır. Qoy bunu istiqamətləndir. Qoy hələlik gitsin atletik, yüngül atletikaya və digər necə deyim, idman sahəsinə. Bax, sonra bundan yox, bəs məktəb adı belə deyir, amma məktəb biz ad üçün çalışmırıq ki, biz uşaq üçün çalışırıq. Biz uşaq üçün çalışırıq. Yaşamınızda heç nəyə görəsə təəssüfləndiyiniz anlar olubmu? Mən belə bir sual bir şey olur, deyirlər ki, bir də daha dünyaya gəlsən nə olar? Mən elə gəlir ki, mən bir də dünyaya qayıtsam müəllim olaram. O bıraxdığım nöqsanları, o şagirdlərə, nə bilim, həqiqətən də yenə də həmişə fikirləşirəm ki, mən bu 45 ildə, 43 ildə hansı səhvləri buraxdım, hansı şagirdi qəlbini qırdım. Amma o şagirdi həqiqətən tapa bilmirəm. Hansı müəllimi qəlbini qırdım. Səmimi deyirəm, mən bütün dərs ilində çox ədalətli dərs bölgüsü aparmışam. Çox ədalətli dərs bölgüsü aparmışam. Ki, görmüşəm ki, bu müəllim 25 saat, 30 saat var, o birisi müəllim üçün yoxdur. Oradan buradan axtarıb, onu da çatırmışam o 25 saata. Ki, müəllimi güzaranı yaxşı olsun, qoy yaxşı işləsin. İndi neynirlər? Məktəbdə cəmi 45 saat dərs var. Durub vakant verirlər ki, məktəbə riyaziyyat müəllimi lazımdır. Ki, riyaziyyat müəllimi hal-hazırda var. 3-cünü getirirlər. Yaxud da sinif müəllimi. 4 dənə sinif var, 4 dənə sinif müəllimi var. 5 sinif müəllimi var. Yenə vakant yazırlar ki, bir dənə sinif müəllimi də ehtiyac var.
pedagogikada göstərir, deyir ki, siniflərə, 1-4-cü siniflərə xarici dildən başqa, xarici dil dərsini tədris edən müəllimdən başqa bir də sinif müəllimi üzə girməlidir. Başqa müəllim girməlidir. 4 il o müəllim üzə yetişdirməlidir. İndi informatika əlavə olunub, indi informatika. Amma baxırsan, sinifdə deməli, 1-ci sinifdə biri dərs deyir, 2-ci sinifi yarısından biri dərs deyir, 4-cü sinifi qurtaranda nəticə olmadı. Bəs bir sinifə 5 müəllim, 6 müəllim girəndə oradan nəticə almaq olarmı? Bugünkü gənc məktəb direktorları pedagogikanı zəif bilir. Bilirlərsə də tətbiq eləyə bilmir. Pedagoji ustalığı olmadan üzr istəyirəm. O illərlə qazanılan bir bəli. Pedagogikanı, yəni bir deyil, onun hardansa oxuyub, öyrənmək, elminə yiyələmək mümkün deyil. O təcrübə əsasında bir formalaşan sahədir. Çox sahələri, bütün sahələri praktikaya yetişdirir. Sahələrdəki insanları yetişməsi üçün praktik əsasdır. Onu praktikaya yetişdirir. Hər müəllim bir psixoloq olmalıdır ki, o uşaqların psixologiyasını açsın, bəli. Hər uşaqlara fərdi yanaşsın. Bəli. Hər uşağın psixologiyasını müəllim bilməlidir. Düzdür, biraz çətindir. O bir yağ dediyim kimi məktəbi tərbiyəsinə vahid tərbiyə gətirmək. Çünki bu hər ailədən bir tərbiyə getirir. Onları ümumiləşdirib bir nəticəyə gəlmək biraz çətindir, amma işləmək lazımdır. Bir də görsən ki, bir də belə bir şey var ki, durur məktəb direktoru müəllimlə valideynini qoyur üzrə. Günüm, müəllim müqəddəsdir. Mən onu heç bir vaxtda kim olursa olsun vəzifəsindən, seyindən asıl olmayaraq, həqiqətən müqəddəsdir. Bu, mən oxumuşdum, yer üzündə ən ağır, ən çətin vəzifə, bu bir neçəsini sayırdılar. Hətta sualtı qayıq gəmilərlə vuruşanlarla müəllimləri müqayisə edirdilər. Bəxtiyar Kərimov qəlbən necə bir insandır? Çox ürək yumuşaq. Özümü çox danlıydı. Həqiqətən, bilsən, həddindən artıq belə mülayim insan. O qədər mülayiməm. Heç kimə, anamın da vəsiyyət edirdi ki, heç kimə sənin üstüvə bir şey üçün gəlirsə, ona yox sözü demə. Yox sözün vapşı dilbizdən çıxardın. Mən heç bir adama, heç bir insana həqiqətən də yox sözü deməmişəm. Nəyə gücüm çatıbsa, kömək eləmişəm. Gücüm çatmayıbsa, çəkilib arxada dayanmışam. İnanın ki, 43 ildə mən bir adamın pisliyinə, bir adamın necə deyim, əleyhinə bir nöqtə qoymamışam. Mülayim xasiyyətli olmanı sizə daha çox ziyan gətirib, yoxsa ki, fayda verib? Biz belə ortada saxlayıb, ya ziyan gətirməyib, ya xeyir gətirməyib. Amma ki, biraz belə ciddi olsaydım, biraz mən də bilirsiniz, görürəm ki, bu ağa qara deyir. Mən buna deyildiyi, buna da necə deyim, söyləmirəm. Amma ki, çəkilib çıxıb gedirəm ki, içəri tökürəm ki, bu görürsən, necə üzr istəyirəm, nadan adamdır ki, ağa qara deyir. Düzdür, bəzilərinə o təklikdə demişəm ki, bu ağ deyil də, bu qaradır. Bunun çalarları var. Oturub gücüm çatan səviyyədə bunu izah eləmişəm. O zaman belə deyək də, Bəxtiyar müəllim xətrə dəyməmək üçün tənqiddən də qaçır. Kimisə tənqiddən də qaçır. Tənqid etməyi necə sevirsiniz, yoxsa yox? Başqa yolla tənqid eləmişəm onu. Mən birbaşa işlə əlaqədar belə tənqid atəşini tutmamışam. Hətta deyirdilər ki, məktəb direktorları müəllimləri savadlarını, o vaxtı bizi dövrümüzdə savadını yoxlasın, bizi düzdür, bizdə var idi özünü hazırlama qovluqlarımız var idi. O, nə bilim, oxuduğu kitabı bədii olursun, istəyir metodiki olsun, onlarla əlaqədar məktəb direktoru göyə bunları imtahan eləməm. Mən eləmirdim. Mən deyirdim, mən heç kimin savadına şübhənə yanaşa bilmərəm. Düzdür, məktəb direktorunun vəzifəsidir ki, dərsini yoxlasın. Yaxşıları inkişaflətdirsin, pisləri, nöqsanları aradan qaldırsın. Onun üçün bəziləri əmr yazıb, töhmət yazır. Mən ancaq həmin müəllimə tövsiyələr vermişəm ki, müəllim, belə yox, belə eləyək.
belə yox, beləlik. Olmalıdır. Bu dərsi belə izah eləmə, belə izah elə. Belə desən uşağa daha tez çatar. Bəs bugün düzdür, təqaüddəsiz artıq. Öz təcrübələrinizi gənc müəllimlərlə bölüşürsünüzmü? Belə desək, bu dəqiqə hal-hazırda məktəbdə mən əvvəl də dedim, işləyən müəllimlərin əksəriyyəti mənə işləyənlərdir də. Mən özüm əvvəl çalışırdım ki, öz dərsimdə otursun müəllim. Mən sabah ona deyəndə bu nöqsanı özümdə varsa, ona deyə bilmərəm axı. Ona görə də onun dərsini dinləyəndə həmin nöqsanı özüm buraxmışamsa, onun üstündən keçirdim. İndi təzə gələn gənc müəllimlər də bəlkə onlardan öyrənir. Amma məktəb direktoruna çoxlu tövsiyələr vermişəm. Çoxlu tövsiyələr verirəm ki, müəllimə hörmətlə yanaşmaq lazımdır. Müəllim müqəddəsdir. Müəllimə valideynin özünə qoymaq olmaz. O vaxt sən nəticə əldə eləyərsən ki, müəllim, valideyn bir də şagird üçlüyü yarata bilsən, bu şagirdə istiqamət verib, həm müəllimi, həm valideyni, həm də şagird özü o istiqamətlə etsə, nəticə alacaqsan. Yoxsa sən hələ müəllim oxutmalısan, müəllim öyrətməlisən, müəllim öz proqramını deyil. Oxuyan bütün dövrlərdə oxuyub. Bu gün Bəxtiyar müəllim özünü həyatda uğurlu bir insan hesab eləyirmi? Və əgər hesab eləyirsə, uğurları nəyə borcludur? Direktor seçilən ili uzun müddət idi, məktəbimizdən ali məktəbə daxil olan yox idi. Direktor təyin olunan ili 2 nəfər şagirdimiz ali məktəbə daxil oldu. Və rayon təhsilini geri çəkən məktəb adı kimi gedirdi ora məktəb. Həmin ildən sonra xeyli 50-yə yaxın şagird ali və orta ixtisas məktəblərinə daxil oldu. Və uşaqlarda maraq yarandı, istiqamət aldılar. Mən bunları özüm üçün uğur sayıram. Mən digər sahələrdə də bayaq dediyim kimi uğur əldə edən şagirdlərimi mən istiqamətləndirə bilmişəmsə, onlar oradan bir parça belə deyək, çörək gətirə bilirlərsə, var hələ uşaqlarda çoxdur. Onu mən özüm uğur sayıram ki, mən uşağa belə yanaşdım və uşağı qəlbinə oynadım, uşağı bu sahəyə yönəltə bildim. Bəxtiyar müəllim, söhbətin əvvəlində qeyd elədiniz ki, oğlanların təhsil almağına daha çox önəm verirsiniz. Bəs qızların təhsil almağına necə baxırsınız bir pedaqoq kimi, təhsilə önəm verən bir insan kimi? Mən əleyhinə deyiləm, istəyirəm və inşallah məsələn sağ qalsam, 3 oğlan uşaqdır, hərəsində də bir qızı var. 3-ü də əl açıdırlar. Qızlar da, olmadı o birilər də, qardaşlar da dərs əl açılardılar. İndi başqa məktəblərdə oxuyurlar uşaqlar. 3-ünün də ali məktəbə daxil olmasını istəyirəm. Və olacaq və özüm də lap təkidlə valideynlərə, uşaqlara, analarına deyirəm ki, bu uşaqları qızlar mütləq oxumalıdır. Oğlan uşağının indi öz aramızda oxumasa, bir təhər başını saxlayıb, qız uşağı təhsil almasa, oxumasa, nəsə bir sahədə çalışmasa, onun üçün çətindir. Həyata baxışım, belə bilirsiniz, baxanda bugün necə deyirlər, sabaha ümid yoxdur. Hər şey ola bilər həyatda və olub da. Birini desəm ki, mən qızımı köçürdüm, bir az müddətə həyat yoldaşı 2 il, 3 il yaşadılar, dünyasını dəyişdi. Mən 2 uşağı var burada. İndi biri magistraturada oxuyur, yaxşıdır, biri də tibb kolleci qızı bura, oğlan da ora getdi, nə əziyyətlə mən qızım o uşaqları oxutmağını mən bilirəm. İndi o, belə deyək ki, bilirdim ki, bu uşaqlarını oxutmaq istəyir, həyatı uşaqlarını istəyir, onlara görə yaşayır. Ona görə də qardaşları özüm var qüvvəmizlə bu uşaqların oxuması üçün şərait yaratdıq. Belə deyək, müəllim tutub və özü uşaq, biraz savadlı uşaqdır müəllim. O özü hazırladı, getdi mühəndislərin institutuna pulsuz, belə deyək də, dövlət hesabını oxudu. İndi magistraturasında oxuyur, bir də təkmilləşdirmə institutu vardır, haradasa orada dərsdir. Həm magistraturada oxuyur, həm də orada dərs deyir. Yaxşıdır. Çox gözəl qeyd elədiniz, Bəxtiyar müəllim əslində qız övladlarının təhsil alması önəmlidir. Nəyə görə? Həm yaşamın müxtəlif sahələrinə hazır olmaq, öz ayaqları üzərində dayanmaqdan ötürü
Amma bundan başqa da həm də hər bir qız uşağı, övladı gələcəyin bir anasıdır. Bəli, Və özü savadlı olmalıdır ki, özü də savadlı uşaqları yetişdirsin. Bir də qeyd elədiniz ki, uşaq yaşlarınızdan atanız sizi o öğütlərlə yetişdirib ki, həm təhsil almaqla bərabər zəhmətə alışıq olasın, əməyi sevəsiz. Uşaqların kiçik yaşlarından əməyi sevdirməkdən ötürü nə addımlar atmalıdır valideynlər bugün? Gənc valideynlər də yəqin ki, bizi izləyir. Və zəhmətə bağlılıq həmin uşağın gələcək həyatında nə kimi rol oynayır? Mən onu elə deyim ki, başqa cür də cavab verədim, amma ki, necə deyim, bayaq dediyim kimi əmək adamlarını, nə bilim, vərdişlərini öyrənsin, baxsınlar, öyrənsinlər, tətbiq. Onu mümkün olan bir şey deyil. Özü nümunə olasan gərək. Özü nümunə olasan. Al övladı, al uşağı, özü hansızsa bir heyətdə bir nəsə pomidor əkəcəksən, nə bilim, bir göydən, göyərtidən əkəcəksən, yəni, belə belləmək lazımdır. Örgət o uşaq bəlləsin. Və onun xeyrini uşağa izah elə. Burada sən bu qədər əmək sərf elədin, burada nə qazandın? Sən əmək əmsalı burada, biz elə işlədik, bunu qazandıq. Atam elə eləyirdi. Biz odun yandırıq, açığı dərsdən çıxmağımla deyirdi ki, ged odun getir, onu çörək pişirəcək. Git dərsdə, şeylənə. Git odun getir, o otu safhoz yığırdı, yerə düşən çöpləri zadı bizə yığışdırdı, qalanları zadı çırğırdı, o da çırğırla yığışdırırdı. Onları şələnə sonra getirirdi, o qışa malqara üçün azuqa şey yaratırdı. Çoxlu, necə deyim, Allah ona rəhmət eləsin, çox indi hər dəfədə də gözümün qabağına getirim və onda düzdür, bəlkə acığım gələrdi. Həqiqətən də axşamıcı işlətirdi, səhər də gəlib dərsimdə otururdu. Mən də yoxulu nə qədər oxuya eləyə bilərdim. Bəlkə də bir dərsə hazır deyiləmsə, özü bilirdi. Gəlib o dərsi, hələ həmin dərsdə otururdu. Gəlib direktora, müəllimlərə şikayət eləyirdi ki, siz buna niyə 5 yazırsınız? Mən həmişə əlac olmuşam. Bir də həqiqətən də insanı insan kimi yetişməsində əməyi böyük rol. Əmək insanı həqiqətən də dözümlülük, yaşamasına həvəs yaradır. Bəs kitab oxumaq nə qədər önəmlidir? Kitab oxumaq çox önəmlidir. Heç bir informasiya vasitəsi insana kitab qədər bilik verməz. Vermir. Özü də mənim sözüm deyil, dahilər sözüdür. Çox kitab oxumuşam. Çox, həmişə kitab oxumuşam. Bir vaxtlar kitabxana qurtarmışdıq. Kitablarını oxuyaq. Orta məktəbdə oxuyan vaxtı. Bəs informasiya texnologiyaları bugün günümüzdə çox yayılıb. Biz kitab oxumaqdan danışdıq, qeyd elədik, siz dediniz, önəmlidir. Bəzi araşdırmalardan ötürü gedib günlərlə, həftələrlə kitabxanalarda müxtəlif ensiklopediyalar, kitablar araşdırmaqdansa indi informasiya texnologiyalarının köməyi ilə müxtəlif araşdırmalar əldə olunur. Sizin bir müəllim kimi, bir pedaqoq kimi informasiya texnologiyalarının inkişafına münasibətiniz necədir? Bu informasiya texnologiyalarından səmərəli, düzgün istifadə eləmək çox yaxşıdır. Mən onun tərəfdarıyam. Amma uşağa sən hansısa bir elm sahəsində, hansısa bir dərsi öyrətmək üçün telefon verirsən, birazdan gidib baxırsan ki, bu tamamilə başqa bir şey demək. Ona görə də biraz ehtiyat eləmək lazımdır. Güclü nəzarət lazımdır. Onu Səmərə bəy dediyim kimi yaxşı istifadə eləyə bilirsə tərəfdarıyam. Amma kitab oxumağını ondan daha çox tərəfdarıyam. Laf çox yaxşı. Bir şey təkrar da olsa ki, heç bir informasiya mənbəyi kitab qədər insana bilik və bacarıq verə bilməz. Çox sağ olun, Bəxtiyar müəllim, dəvətimizi qəbul elədiniz. Bugün bizim verilişdə qonaq oldunuz və həqiqətən düşünürəm ki, maraqlı bir söhbətimiz alındı. Siz də çox sağ olun, çox minnətdaram. Mənə dəvət elədiyinizə görə çox təşəkkür edirəm. Çox sağ olun. Efirimizdən istifadə eləyib, nəsə bir bəlkə gənclərə müraciətiniz var, nəsə demək istəyirsiniz, buyurun. Bütün gənclərə mən
tövsiyem oldu. Saf olsunlar, sağlam olsunlar. Doğru olsunlar. Gənclərimiz yaxşı yetişsinlər, yaxşı kitab oxusunlar, dərs oxusunlar, idmanla məşğul olsunlar və hansısa bir sahəni tutub o sahə üzrə mütəxəssis olsunlar. Çox sağ olun, var olun. Çox sağ olun. Belə dəyərli izləyicilər, növbəti bir verilişimizin sonuna gəldik çatdıq. Xatırladım ki, verilişimizin bugünkü qonağı Şimal bölgəsinin tanınan ziyalılarından olan pedaqoq Bəxtiyar Kərimov idi. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə hələlik.